Bakının Yasamal rayonunda 1996-cı il təvəllüdlü Kənan tanışı Nərmini şantaj edib. Telegraf.com-un əldə etdiyi məlumata görə Kənan intim münasibətdə olduğu tanışı Nərminin çılpaq foto və videolarını, video görüntülərini əldə edib. Ötən il avqustun 3-də o Nərminə zəng edib və həmin görüntüləri sosial şəbəkədə yayacağını, valideynlərinə göstərəcəyini bildirib. Bunu etməməsindən ötürü ondan 70 manat istəyib. Nərmin razılaşır və tələb olunan pulu ona göndərib. Kənan onu daha bir neçə dəfə şantaj edib, ayrı-ayrı vaxtlarda ümumilikdə 635 manatını alıb. İstintaq orqanı tərəfindən Kənanın barəsində Cinayət Məcəlləsinin 182.1-ci hədə qorxu ilə tələb etmə, yəni zərərçəkmiş şəxsin və ya onun yaxın qohumlarının şəxsiyyəti üzərində zor göstərmə, onların haqqında rüsvayedici məlumatlar yayma və ya onların əmlakını tələb etmə hədəsi ilə özgənin əmlakını və ya əmlakını olan hüququnu və ya əmlak xarakteri daşıyan digər hərəkətləri tələb etməsi maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Kənan ittiham üzrə özünü təqsirli bilməyib. O bildirib ki, Nərminlə təxminən 5-6 il bundan əvvəl internet vasitəsilə oyun oynayarkən tanış olub. Nərmin mənə Instagram sosial şəbəkəsi vasitəsilə mesaj yazdı. Bir müddət Instagramda danışdıqdan sonra mobil telefona keçdik. Münasibətlərimiz sevgi münasibətlərinə çevrildi. Nəriminlə telefonun video görüntü funksiyası ilə dəfələrlə danışmışam. Bir-birimizə öz şəkillərimizi göndərmişik, deyə Kənan ifadəsində göstərib. Təqsirləndirilən şəxs deyib ki, Nərmin onun istəyi ilə yarıçılpaq şəkillərini və videosunu göndərib. Nərminlə münasibətlərimiz daha da səmimiləşdi. Ondan bir neçə dəfə borca pul istədim və borcu vaxtında qaytardım. Nərminin yarıçılpaq şəkillərini və videosunu yaymaqla hədələməmişəm. Cinayət işi üzrə zərərçəkmiş şəxs qismində ifadə verən Nərminin sözlərinə görə, Kənanla internet sosial şəbəkəsində oynadığı Hayday adlı oyun vasitəsilə tanış olub. Sonra biz WhatsApp vasitəsilə yazışmağa və mobil telefon vasitəsilə danışmağa başladıq. Bir müddət sonra aramızda sevgi münasibətləri yarandı. Kənana güvəndiyim üçün mobil telefonla onunla çılpaq şəkillərimi və video görüntülərimi göndərdim, deyə Nərmin ifadəsində göstərib. Zərərçəkmiş qeyd edib ki, 2021-ci ilin avqustunda Kənan ona həmin foto şəkilləri, video görüntüləri yayacağını, o ailə üzvlərinə göstərəcəyini bildirib. Bunu etməməsi üçün məndən 70 manat istədi. Mən hesab nömrəsini göndərdi. Avqustun 3-də Birbank mobil tətbiqi vasitəsilə Kənana 70 manat göndərdim. Bundan sonra məni narahat etmədi, deyə Nərmin ifadəsində qeyd edib. Zərərçəkmiş bildirib ki, avqustun 9-da Kənan yenidən yazışaraq ondan ayrıldığı üçün qınayıb və təkrar 40 manat istəyib. Mən də eyni qaydada Kənana pul göndərdim. Sentyabr ayının əvvəllərində Kənan telefon nömrəmə sosial şəbəkə vasitəsilə yazaraq görüşməməyim təqdirdə atamla görüşüb hər şeyi ona danışacağını bildirdi. Qorxduğum üçün taksi ilə Bakı şəhərinə getdim. Kənan məni Binə qəsəbəsində qarşıladı. Taksi ilə Kənanın Yasama rayonundakı evinə getdik. Orada vaxt keçirdikdən sonra Şirvan şəhərinə qayıtdım, deyə zərərçəkmiş ifadəsində qeyd edib. Nərmin deyib ki, sentyabrın 8-də Kənan ona təkrar yazıb və hədə qorxu ilə 250 manat istəyib. Yenə Kənanı 250 manat göndərdim. Bundan sonra dəqiq xatırlamadığım tarixdə ona eyni qayda 150 manat da göndərdim. Sentyabrın 21-də Kənanın hədəsi ilə onun kartına 15 manat, sentyabrın 22-də 50 manat,
Oktyabrın 16-sında 10 manat göndərdim. Noyabrın 9-da Kənan mənə təkrar yazdı. Hədələyərək məndən 100 manat istədi. Mən isə Kənanın kartına 20 manat yüklədim. Noyabrın 17-də təkrar yazaraq 100 manat istədi. Lakin ona 80 manat göndərə bildim. Noyabrın 19-da anamın telefonu ilə Kənana zəng vurdum. Nömrə anamın məxsus olduğu üçün Kənan anamı tanıdı. Noyabrın 21-də o anama zəng edib özünü təqdim edərək Nərmin müəllimin lazım olduğunu bildirib. Anam da mənə zəng vurdu. Kənanın kim olduğunu soruşdu. Bundan sonra dərhal Kənana yazdım. O məni əlində olan foto şəkilləri ilə rüsva edəcəyini bildirdi. Təkrar məndən 100 manat istədi. Ondan anama heç nə deməməsini xahiş etdim. Kənan isə pulu alandan sonra baxacağını bildirdi. Qorxduğum üçün ona 100 manat göndərdim, deyə Nərmin ifadəsinə yekun vurub. Zərər çəkmiş bildirib ki, bundan sonra çıxış yolu tapa bilmədiyi üçün bütün olanları anasına danışıb və bundan sonra Daxili İşlər Nazirinin 102 xidmətinə məlumat verib. Bu cinayət işinə Yasamal rayon məhkəməsində baxılıb, Kənan cinayət məcəlləsinin 182-ci maddəsi ilə təqsirli bilinib və 3 il müddətinə azadlıqdan məhrum edilib. Kənan cəzasını ümumi rejimli cəzaçəkmə müəssisəsində çəkməsi qərara alınıb.